kanal izləyicilərimiz, mən sizi Hövsan kəndində bu təmarketin arxasında evə qədər asfalt yolu olan 3 otaqlı ev təqdim edirəm. Daxil olduq həyətimizə. Bu həyətimizin üz görünüşüdür, hörmətli izləyicilərimiz. Burada gül ağacı ekməyə yer saxlanılıb. Həyətimiz genişdir. Baxın, rahatlıqla 2-3 maşın girir. Evimizin yanına və arxasına keçmə olur. Baxın, kombi üçün şkaf da yığılıb. Yerdən 5 daş külsülüdür. Yuxarıda ayaqqabların islanmaması üçün novə sığılıb. Əla bir yerdə yerləşir. Mərkəzi yola çox yaxın məsafələdir. Həyətin bir daha sizə təqdim edeyim. Baxın. Belə bir həyəti var. Biz daxil olur evimizin içinə. Dəhlizdən sol tərəfdə yerləşir evimizin qonaq otağı. Baxın, belə bir geniş qonaq otağı var. Şıqışdşan pəncərləri var, gün görür pəncərlər. Raşətkalıdır. Evdə yaşayış var bu kimi şey vəziyyətdə də evlərləyimiz. Baxın. Burada yerləşir 2 yataq otağı. Solda bir yataq otağıdır. Zəngullü divar kağızları ilə üzlənilib. Təmirə əladır. Bu isə ikinci bir digər otaqdır. Pəncərələr həyətə baxır. Öz həyətinə. Hallların arjadıldığı bir yer, geniş mətbəxi var. Yer istidip oldu. Evdə gördüyünüz kimi mətbəx mebeli qalacaq. Ən son təqdim edəcəyim yer evin sanitar qovşağıdır. Aksessuarlar quraşdırılıb, tam təchizatlı. Belə bir xanə qovşağı Bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirik. Aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb bu ev barədə daha dolğun məlumat ala bilərsiniz.